Rusiya və ABŞ prezidentləri Vladimir Putin və Joe Biden arasında yeni təmas Vaşinqtondan Rusiyanın təhlükəsizlik zəmanətləri ilə bağlı təkliflərinə cavab aldıqdan sonra baş tuta bilər. Yeni Avaz.com xəbər verir ki, bu barədə Rusiya Federasiyası prezidentinin mətbuat katibi Dmitri Peskov məlumat verib. İki prezident arasında növbəti ünsiyyəti də istisna etmirik. Hesab edirik ki, istənilən halda bu cür ünsiyyət yalnız müsbət qarşılana bilər, bu hər iki dövlət üçün faydalıdır, deyə Peskov bildirib.